أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على سيدنا محمد وآله الطاهرين. اللهم صل على محمد وآل محمد. بعد الله إلى عذابك المسمعين الآن إلى قيام يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Allah Teala ibadetlerimizi, itaatlerimizi, azalarımızı kabul eylesin. Allah Teala ehl-i beyte hatır bize bu rahmetini, bereketini şamil eylesin. Tabi olarak her bir şeyin esası ve kökü kimi bizim kişilerimizin de tebliğatımızın da İslami camiyemizin de kökleri var, esası var, şartları vardır. Allah Teala beşeri hidayet etmek için, insanları bir etmek için dinini nazil etti. Allah peygamber gönderdi. Kur'an nazil etti. Bunlardan maksat budur ki insanlar bir olabilsinler. Bir olmasalar zalimler, mezlumların kendileri onları parçalayıp zayıfladı. Onların yer altı, yer üstü, mənəvi bütün səbəblərini məhv edəcəklər, talayacaqlar. İslamın göndərilməsinin bir səbəbi də insanları bir etməkdir. Vahid bayraq altında, vahid ideologiya ətrafında birləşdirməkdir. Təbii olaraq İslam deyiləndə Quran və Əhl-i Beyt nəzərdə tutulur, amma bunun şərtləri vardır. Birinci şərti təqvadır. Təqva bizim təlaşımızın, əməyimizin, əməlimizin qiymətidir. Təqva olmazsa, iş Allah'a xatir olmazsa, ya Allah'a xatir etmişdim, sonradan günah etməklə onu aradan aparacaqsansa, onda sən əlboş Allah'ın huzuruna gedəcəksən. Ona görə şərt təqvadır. Allah Qur'an-ı Kerimdə buyurur, ya bəni Adəm, قَدْ أَنْزَلْنَا عَلَيْكُمْ لِبَاسًا يُوَارِ سَوْعَاتِكُمْ وَرِيشًا. Ey Adem'in balaları! Size eyiplerinizi örtmek için paltarlar göndermişim. Libas, örtü insanın eyiplerini örtür. وَرِيشًا, insana güzelliği verir, zinet verir. وَلِبَاسُ تَقْوَى ذَلْكَ خَيْرٍ. Ama en üstün örtü təqva örtüyüdür. Təqva libasıdır. Təqva insanın eybini örtür. Bizim nəfsimizin istədikləri əksər hallarda bizə eyb gətirir. Nəfsin istəkləri bir mənalı olaraq qadağan olunmur. Əksər istəkləri də halal istəklərdir. Amma həddi keçəndə artıq qadağa qoyulur. Qabağa alınmalı. Sən evləri örtmək istəyirsənsə, nəfsinin
insana ev getireceği isteklerinin karşısına almak istiyorsansa onu tekva buzunda keyleştir, koy o sana tehlike yaratabilir. Eğer her hansı bir hayvanı kesipsense, toyuğu mesela kesipsense, soyduca korksansa, onun sonraki vəziyyəti o sənin soyduzundan asılır. Eğer buz kanada, buz bağlanırsa, o yavaş yavaş iyilənəcəkdir. Gerek buzxanada koyasan ki, buz onun iyilənməsinin karşısını alsın. İndi onu çölə çıxartın. Hava ne kadar isti olarsa o kadar o tez, onun buzu tez eriyen ve onun üfürmeti yüze çıkartan. Yavaş yavaş üfünət iyi, qoxusu ətrafı bürüyəcəkdir. Nəfs də elə bir şeydir. Əgər təqva soyducusunda, buzunda sən nəfsini keyləşdirməsən, əritməsən, təqva buzuyla nəfsini buzlaşdırmasan, sənin də nəfsin üfünəti, nəfsinin üfünəti ətrafı bürüyəcək. Bəzi insanlar vardır, cəmiyyət onları tanıdığı üçün uzaqdan elə onları görəndə ürəyi bulanır. O qədər üfünətlidir. Niyə? Nəfsin eyibləri artıq üzə çıxır. Yalan danışır, böhtan deyir. Olmaz o günahları edir. Ama insan pak yaradılır, fitrəti vardır. Hətta bəzi belə insanlar özləri güzgə baxanda özlərindən nifrət edir. O çirkinlikləri, eybəcərlikləri üzə çıxır, özünə nifrət edir. Allah deyir, təqva elə bir libasdır ki, mənəvi illəri örtər. Birinci şərt evlərimiz, çünki biz bəşəri qüsurluyuq, Allah bizi belə yaradı. Biz Allahla müqayisədə zəyifik, eybəcərliklərimiz çoxdur Allahla müqayisədə. Başqa varlıqlarla müqayisədə Allahın şahəsidir. Allahla müqayisədə cılızdır. Ona görə Allah deyir, o eyblərin üstünü örtmək üçün sizin həyaya, təqvaya ehtiyacınız var. Xüsusilə insanın iç üzü, daxili aləmi o zaman çölə çıxır ki, güclü olur, imkanlı olur. Hovuzları təmizləməsən, bir müddətdən sonra çirkab o hovuza suya hopar. Gəlib-gəlib hovuzun dibində yaşar. Üstdən baxarsan şəffaf görünür. Amma bir o suyun içinə girsə, hovuzun bu başından o başına geçsə, tam dəyişir. Bəzi insanların qəlbi də belə çirkablı hovuza yazılır. Üstdən baxanda şəffaf görünür, təmiz görünür. Amma indi bir ona söz deyir, ya onun qabağında bir səhv elə, ya onun xətirinə dəyib, bax onun o daxili aləmi necə keçir. Allah deyir, möminlər elə deyildir. Və zəxata və onun cəhəbinə qabı salam. Nadallar möminlərə Allahın yaxşı bəndələrinə hörmətsizlik edən də deyirlər. Salam ona deyir. Salam verir ki, əhəmiyyət verməz.
onun için takvaya ihtiyaç vardır. Eğer o nefs ezanette olmasa, nefs tecrübe gösterecek. Bazı yerde belli, Allah'a hatir becerlenmelisin. O şahsi meselelerde değildir. O ilahi meselelerdir. Bir var bir insan benim şahsi hukukuma girir, şahsi hakkıma girir, bir de var dinin hakkına girir. Başkasının hakkına girir. Ben başkasının hakkını müdafiye etmeliyim. Bağışlayabilmeler ki, benim hakkım değil ki. Ben dinin hakkını bağışlayabilmeler ki, ben öz hukukumu keçebilirim. Ona göre şahsi meselelerde güzel, dini meselelerde direniş lazımdır. Bazı insanlar, hususuyla imanı zayıf olan insanlar şahsi meselelerde çok cesaretli görünür, dini meselelerde ise cesaretsiz. Bu imanı zayıf beyinlerinden gelir. Xüsusilə mən heyətlər müqabilində danışdığım üçün bu məsələyə toxunuram ki, insan gücünü artdırdıqca, ətrafı insanın artdıqca, adətən insanın daxilində zəifliklər üzə çıxır. Bir ilahi maraq vardır, bir də şəxsi. İslam'a tarih boyu bu xəyanət olmuşdur. Bəziləri öz şəxsi maraqlarına çatmaq üçün ilahi dəyərləri bayraq edib cəmiyyətə dalır. Çox olublar. Bunlar tarixin xainləridir. Bilir, əgər mən öz maraqlarımı açıq-aşkar desəm, cəmiyyət bilsə, məni müdafiə etməzlər, mənim dalımda gəlməzlər. İlahi dəyərləri əsas göstərir, öz maraqlarını ilahi dəyərlərlə fərqləyir. Qabaq. Düzdür Allah haqqına qalır. Tarix buyur, Abdullah ibn Zübeyr də belə idi. Xilafətə çatmaq üçün Məkkədə deyirdi, mənim məqsədlərimdən biri də budur ki, Yezidlər və Əməvi tayfasından İmam Hüseyin aranı sesini almış. Bu həmişə olmuş. Biz de bu təhlükəli üzbəyüz. Bəzən şəxsi maraqlarımızı şeytan İmam Hüseyin adı ilə bizə dedizdirmək istəyir. Bu ola bilər. Və gələcəkdə bu təhlükələr çox. Biz bu məsələləri çox edəyik. Kur'an'da Allah Teala buyurur, kullu hizbin bimâ ledeyhim ferihun. Her bir deste öz işlerinden razıdır. Bu psikoloji bir meseledir. Görürsen beş nefer bir yerde dosttur. Beş nefer birbirine dosttur. O birisileri beğenmiş. Bu tabii bir şeydir. Ama mümünde bu olmamalıdır. Mümin için çünkü değer ilahi değerdir. O şahsi değeri yok ilahi değeri hem tebliğ etmeli hem de korumalıdır. Şahsi maraqları ilahi değerlere kurban veren insanlar mümünlerdir. Abdullah ibn Zübeyr İmam Hüseyin Ağa'ya bir söz dedi. Bilirsiniz tarihte Abdullah ibn Ömer ve Abdullah ibn Zübeyr de Yezid'e itiraz eder, beyat edemem. Ömer'in oğlu Abdullah da, Zübeyir'in oğlu Abdullah da. İmamla belə bir söhbətləri oldu. Biz müxalifiyiz Yezid'e. Gəl bir yerdə qiyam edəyək. Mübarizəyə başlayaq. Düz olar, mübarizənin necə, nə tür olmasında fərqli düşünürdülər. Amma mübarizə etmək fikrində idilər. İmam bir söz dedi, sizin qiyamınızla, mübarizənizlə mənim mübarizəm arasında fərq vardır. Siz istəyirsiniz İslamı sipər edib,
mağaralarınıza çatasınız. Siz isteyirsiniz İslam'ı kurban verin. Özünüzü koruyasınız. Öz hedefinize çatasınız. Ama ben isteyirəm özümü, her neyimi kurban verin İslam'ı koruyayım. Bu çok mühim bir mesele. Fərqimiz elə budur. Başka mesele. İmam Hüseyin Ağa'nın məktəbinin bugünə qədər yaşaması, gündən günə daha da vüsət almasının əsas sirlərindən, hikmətlərindən biri budur ki, Allah hər şeyini verdi ilahiyyə. Bu təqvadır, bu təqva istəyir. Xüsusilə çətin məqamda, ixtilaflı məqamlarda ya məsələn təbii olaraq belə şeylərdə rəqabət yaranır. Rəqabətlər düzgün xətt üzrə olmalıdır. Quran deyir ki, rəqabəti biz bir mənalı inkar etmirik. Amma وَسَارِعُوا اِلَى مَخْفِرَةٍ مِرَبُكُمْ Siz Allah'ın bağışlanmağına tərəf sürətlə hərəkət edin. Rəqabətiniz Allah yanında yaxşı olmaq üçün olsun. Allah'ın razılığını elde etmək uğrunda olsun. Rəqabət Allah'ın razılığını elde etmək uğrunda olmalıdır. Sonra deyir, وَسَارِقُوا اِلَى مَغْفِرَةٍ مِرَبِّكُمْ Siz Allah'ın məğfirətini, bağışlanmağını, rizasını elde etmək uğrunda müsabiqə verməlisiniz. Rəqabətə girə bilərsiniz, ödüşə də bilərsiniz. وَفِي ذَٰلِكَ فَلْيَتَنَافَسِ الْمُتَنَافِسُونَ Allah'ın razılığını elde etmek için ötüşenler ötüşmelidir. Neyin ki ben kabahat ettim sen dala kaldın ha? Ben etrafıma 10 nefer girmişim sen etrafında 5 neferdir. Bu hedef değil. Bu maksat değil. Şeytan bizi İmam Hüseyin'den bazılarını ayırdığı kimi ayırabilmez. Çünkü biz daha bu yoldayız, tanımışız. Ama hedefimizi taşıdırabilir. Şeytan işi budur. Ham bu tehlikeli yüzdedir. Hiç kimde istisna değil. Ve ma uberri o nefsi. İnne nefse le ammâratun bissû illâ ma rahme rabbi. Hazreti Yusuf Peygamber dedi, ben özümü öz nefsime, özüme ve öz nefsime beraber kazandırdım. Nəfs insanı pisliyə əmr edir əgər Allah rəhmət etməsə, Allahın rəhməti insana şamil olmaz. Hər bir insan bu təhlükəli üzrə özlənir. Xüsusilə o qardaşlar, o insanlar ki cəhd edirlər, çalışırlar Allah yolunda bir əməkləri olsun. Şöhdən narahatdır, çox narahatdır. Qardaşlar ki zəhmət çəkirlər, İstəyirlər, İmam Hüseyin Ağanın Kərbalada düşən bayrağını ucadır, daha da uca eləsinlər. Şeytan narahatdır. Şeytan balaları narahatdır. Şeytan da çox təhlükəli bir varlıqdır. Nəfsimiz də əgər təqva buzunda keyləşməsə, əsarətə alınmasa, şeytanı evə dəvət edir. Mən üzr istəyirəm, bir misal çəkmək istəyirəm, tam bu fikri sizə çatdırım. Əgər qadın bir fasiqə işarəti verməsə, bir işarə verməsə, adətən fasiqlər də belə şeylərdən keçirlər. Fasik de o kadının dediğinde düşün ki, ona bir hazırlık verir, bir elametiyle, hareketiyle. Kur'an deyir, kadın yeriyende temşere sihya, haya etmelidir. Yerişi de hayalı olmalıdır. Haya bu değil, başı bükesen ama yerişin başka bir şey. Bakın Kur'an, temşere sihya. Ona göre Kur'an kerimde alimlerimiz deyir, Allah oğurluqdan danışanda ilk olaraq kişinin adını çəkir və sarıq və sarıqə deyir.
Evvel oğru kişiden danışır, sonra kadın vesaire verir. Çünkü dil adeta oğruna kişiler gelir. Ama zinaya gelende deyir, vessaniyetu vessani. İlk olarak kadından sözlatır. Birinci kadın vardır. Çünkü kadın buna şerait yaratır. Eğer kadın bu razılığı gösteren, ifade eden əlamət verməsə, hətta fasiklə bu işə gedməz, çünkü mücüzdür. Nəfsin o kadına bənziyir ki, ya hayatı var ya, nəfs əgər şeytana işarə verərsə, əlamət verərsə, şeytan gəlir. Şeytan yoxsa sən təsir edə bilməz. Sən o nəfsi həyalı təqva libasını ona geyindir. O çöldəki şeytan və şeytan balalarına əlamət vermiz. Bu birinci məsələdir. Əgər bu görsə İmam Hüseyin ağanın bayrağını qaldırırsan, amma nəfsindən riya keçir, şeytan tez gəlib qalacaqdır. Riya Allah'ın. Şəxsi maraqları ilahi maraqlarla pərdələmək var Allah Teala. Tez gələcəkdir şeytan. Deyəcək, bu mənim artıq yemin, qidamdır. Adətən xəstəliyə o insanlar tutulur ki, onların müqaviməti zəifdir. Dəhətdir, xəstəlik yayılsa, o insanlar tez yoluxar ki, müqavimətləri zəifdir. Müqavimət yüzdə olsa dəmiliyə xəstəliyə. Daxildən yerə müqavimətini yüzləndirəsən. Birinci məsələ təqvadır. Heyət rəhbərləri, böyükləri, heyətin üzvləri, möminlər bilməlidir. Birinci məsələ təqvadır. İkinci məsələ Qurana və Əhl-i Beytə itaətdir. Qurana və Əhl-i Beytə itaətdə deyiləndir. Bütün alimlərə itaət nəzərdə tutulur. Çünki Quranın Əhl-i Beytin sözünü onlar üçün çatdırılır. Müştəhidlər, mərcə təqlidlər. İkinci məsələ əgər müsəlmanlarımız hamı namaz qılsa, 1 milyar 500 milyon müsəlman var, az çox, bunlar hamı da namaz qıla, hamı da mömin olsa, amma vahid bir mərkəzə tabi olmasalar, heç bir qaydası yoxdur. Zaman zaman bizim əlimizdən hər şey alacaq küfür dünyası. Parçalayacaq bizi, balalarımızı fasik qoyulacaq. Bugün daha sən evdə oturubsan televiziyada, gəlib o çəhət evvə də girmiş. Amma vahid mərkəzə bağlı olsa, alimlərə bağlı olsa, alimlər bunları görür. Bir sözündən cəmiyyət durub deyər, bu günah neyi deyirsiniz, nə təbliğ edirsiniz, üçün olur. Əhl-i-Beyt məktəbinin ən üstün cəhəti budur ki, bizi başsız buraxır. Bizim mübarizəmiz budur. Əhl-i-Beyt məktəbinin başqaları ilə fərqi budur ki, bizim böylərimiz vardır. Biz yetim deyildik. Yetim olanlardır bugün Suriyada özəllər nələr yerə verir. Yetimdirlər bunlar. Bunların ataları yoxdur. Ögeylər bunları öz məqsədləri üçün istifadə edir. Balası deyil ki, ona ürəyi yansın. Ən çirkin məqsədli uğrunda onu bir qətiyə fəda edir. Amma bizim böylərimiz var. Baxın, İmam Həsən Əsgərə anədir. İmam buyurur, لَوْلَا مَنْ يَبْقَى بَعْدَ خَيْبَةِ الْقَائِمِنَا minə də ulama, əgər dini müdafiə edən, dini təbliğ edən imamın qeybəti dövründəki alimlərimiz olmasaydı, İmam Həsən Əsgərin olmuyur. Və bunun qizinə də duafay əbədilləmi şubbak iblisə və maradadi şeytanın şəbəkəsindən, torundan, tələsindən şiələrimizi xilas edən alimlərimiz qeybət dövründə olmasaydı,
dinden dönecek. Hamı dinden mürted olacak. İmam Hasan Eşkeri diyor, bir gıybet dövrü geleceğidir. İmam Zaman Ağa gıybet çekilecektir. O dövrün tekvalı alimler, insanları dine, hakka, hakikate davet edilen şahsiyetler olmasaydı ve olmasa bütün insanlar bilmenol olarak dinden çıkacak. Mürted olacak. وَلَكِنَّهُمُ الَّذ۪ينَ يُمْسِكُونَ اَزْمِنَةِ قُلُوبِ الضَّعَفَاءِ. Lakin o alimler Şia balalarının kalbinin yerini eline alıp كَمَا يُمْسِكُ صَاحِبُ السَّف۪ينَ, gemini süren, gemini idare eden, gemini idare ettiği için bunlar Şialerin kalbini idare edildiler. Bu alimler olmasaydı diyor, Şialer zamanenin şeytanlarının elinde oynamaya çekilecektiler. كَمَا يُمْسِكُ صَاحِبُ السَّك۪ينَةِ سُبْقَانَهَا اُولَٰئِكَ هُمُ الْاَفْضَلُونَ عِنَّ اللّٰهِ سَوَكَ. Bu alimler Allah yolunda en faziletli. İmam diyor, Şiyenin hilası gıybet döneminde alimlere tabi olmalıdır. Siz Irak'ta bunu gördünüz mü? Irak hakimiyeti artık sulh etmiş. Görürsünüz necə insanlar kırıldılar. Uşaq başı kesildiler. Eğer olmasaydı büyük Şiye aliminin Ayetullah Sistemi Ağa'nın fetvası İran halkı büyük bir faciaya düzleşecek. Alime tabiini merceğe təqlid etmeyin məsələsi budur. Buna göre bizimle mübarizə aparırlardır, təqlid neye lazımdır? Namaz kılırsınız çünkü 1 milyonda namaz kılırsa hiçbir faydası yok. Hiçbir faydası yok. Özü için namaz kılır Allah Allah damış. Özünün içerisinde faydası olabilir. Başka bir hadiste de vardı da ben istemiyorum. Vakfallı İmam Sami Allah buyurur. Deyir, bizim alimlerimiz Şiyeleri şeytanlardan ve ifritlerden koruyorlar. İfritli böyle insanlar. İfritler çok. Her türlü ifritler vardır. Bu ikinci mesele. Biz diyende tabi olun Kur'an'a ehl-i beyda. Kur'an diyende mənə itaat edin, əhl-i beyta itaat edin. Bizim zamanımızdə alimlər nəzərdə tutulur. Çünkü onlar bugün Kur'an'ın nə dediğini, əhl-i beyti nə istediğini bizə çatdırır. Biz öz başına Kur'an dərsini edə bilmərik. Üçüncü məsələ çalışmaqdır, səy etməkdir. Mənim təqvam var. Alime de itaat edilirəm. Təbii olarak təqvadan bir əli gəlir alime itaat etmək. Ama çalışmak da elə təqvadan bir əli gəlir. Biz bunu ona göre bölürük ki, daha yaxşı izah edilir. Çalışmak lazımdır. Artırmak lazımdır. Həm keyfiyyəti artırmak lazımdır, həm də kəmiyyəti. Xüsusilə Allah deyir ki, kəmiyyəti yox, keyfiyyəti artırmak. Kəmiyyətə çox fikir vermək, əgər keyfiyyətə zərbə vurursa, lazım deyildir. Əlləzi xələqəl məvtə və həyatə liyəblüvəkum əyyukum əhsən amin. Allah ona görə kainatı yarattı ki, baxa, insanların içindən ən yaxşı işi görənlər kimlərdir? Ən yaxşı işi, ən çox işi deyil mi? En yakışık iş görmek lazımdır. Beş nefer mümin ihlaslıdırsa, haçdırsa, min defa yüz tane, yüz nefer, 200 nefer imanı zayıf olan mümünden üstündür. Kervanda 72 nefer meclep koydu. Meclep. Ama tarifte o kadar insanlar öldürürler, hiç kim onunla haber yok. Keyfiyet çok mühimdir. Eğer bizim müminlerimiz sidqi qəlb ilə, canı dildən Allah'a bağlı olsalar, Əhl-i Beytin
müdafiə etsələr, bugünkü alimlərimizi müdafiə etsələr, bizim problemlərimiz demirəm olmayacaq, az olacaq. Kərbəlada İmam Hüseyin ağa axırdaş kimi oldu. Və İmam Hüseyin ağadan sonra kimsə qalmamışdı, şəhid olsun. Hüseyin yolunu getmək o deməkdir ki, alimdən qabaqsan gələk tutulasın. Alim tutulandan sonra sənin tutulmağın lazım deyilir. Sən Hüseyin yolunu gedirsənsə, gələk sən öləsən alim tutulan. Hüseyin yolu bu deməkdir. Kimsə İmam Hüseyin ağadan sonra şəhid oldu, bir nəfər yoxdur İmam Hüseyin ağadan sonra şəhid oldu. Halbı İmam Hüseyin ağadan qabaq şəhid oldu. Biz aləmi veririk, sonra deyirik ki, bəli, Allah lənət eləsin. Bu sözü hamı deyək. Bu böyük cəsarətdir. Buna deyirlər ki, ya Kərbəla deyiləndə, Kərbəla yolu deyiləndə, bunu bizə əhl-i beyt öyrədir ki, alimin müdafiə ilə, onun uğrunda öl, sonra həbsə gedəsi bu gitsin. Əgər müdafiə edə bilmirsənsə, zahirdə özü göstərmək, onda da ümid yaratmək. O gedir, eləyir, öz Allah'a arasıyla özü bilər, Allah'ı bilər. Onun böyük mükafatı var, əzri var. Ama sən cavab verə bilməyəcəksin. O şəhid də olsa, öldürsələr də şəhiddir. Ama sən də cavab verə desin, o şey var. Bunlar mərifət istəyir, elm istəyir. Heç kim demir ki, bunlar xəyalın üzündən olmuşdur. Hələ gəncdir. Gələcəkdədir işlərimiz. Cəhd eləmək çalışmaq lazımdır. Allah-Allah rəhmət qapıları genişdir. Hədislərdə deyil, bu xalqın içindən İmam Cavan ağanın əsgərləri yetişəcəkdir, çıxacaqdır. Allah Quranda buyurur ki, vəllədiyinə cəhəlu fiyyəm lənək deyənlə unsu olana. Hər kəs bizim yolumuzda çalışsa ona yol göstərəcək. Onu hidayət edəcək. Və mən yox min billah yəhdi qalbə. Hər kəs Allah'a iman gətirsə, onun qəlbinə yol göstərərik, qəlbini hidayət edərik. İmam Əleyhisselamdan bu ayəni və Yunus surəsinin 9-cu ayəsini soruşanda Allah bizi hidayət edir imanımızla. Nəzərdən nə tutulur? İmamdan soruşdular bu ayələrin təfsiri nədir? İmam buyurdu, mənə əmilə bimə əlimə və nizabullahu əlmə mələ yəmə. Hər kəs bildiyinə əməl eləsə, Allah bilmədiklərinin namazına gələcəkdir. Bilirsən, qeybət olmaz. Yalan olmaz, böhtan olmaz. Bunlarla bizi yıxacaq şeytan. Şeytan sənə deməyəcək şarabı içkinə. Şeytan sənə deməyəcək gəlginən başqa o fasiqlərin elədiyi günahları. Şeytan sənə dedir ki, yalan danışsan. Belə görsənmək. O bilirsən, o günahları eləməzsin. Demək, bizə bu səmtdən həmin olacaqdır. Qeybət səmtdən. Yalandan, böhtandan, riyadan. Olan Allah deyir, çalışsam verərəm. Çalışsam, mən sənə yol göstərərəm. Birincisi təqva, ikincisi alimlərə itaat, müştəhidlərə bağlılıq. Bu çox mühümdür. Üçüncüsü də çalışmaq. Allah da inşallah rəhmətli bərəkətini nazil edəcəkdir. Pərvərdir, ya Rabb, öz rəhmət bərəkətlər, bərəkət qapıqı üzümüzə açıq eylan edir. Pərvərdir, ya Rabb, müşkillərimizi əhl-i beyt xatirinə həll eylə ilə. İlahi pərvərdir, ya Rabb, İmam Zaman ağanın zulmünü əhl-i beyt xatirinə təcil eylə ilə. Pərvərdir, ya Rabb, ağaya xatir, xəstələrimizə xüsusilə nəzərdə olan xəstələrə şifa inayət eylə. Ya Rabbi, sənə izzət və an veririk, həbsdə olan qardaşlar, izzət azad eyləyək. Amin. Ya Rabbi, düşmənlərini hidayət olunasın, məhdun, abud eyləyək. Amin. Ya Rabbi, İmam Hüseyin ağanın, Əhl-i Beyt ağanın adına olan bu heyətləri, imanını, fəaliyyətini günbəgün artırkən olun. Amin. Bərəkət
şerrinden, mekrinden, fitne fesadından hamsını hepsiyle yıkar. Selamun aleyküm ve rahmetullahi ve barakatuhu.